Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Mələkim Əsabiyyək, qarışım, özünüzü təqdim edin. Aşıram Sadrı Məhəmməd oğlan, Azmızın dövlət istədə versiyonu bitirmiş. 1984-cü ildə Bakı şəhərində dünyaya göz açmışam. Ailəliyəm, 2 az yaşlı uşağım var. Bax, problemləriniz nə ilə bağlıdır? Problemlərimiz oldu ki, dünən, qardaş, Facebook şəbəkəsində də paylaşmışam. Nəsimi rayonunda gül satarkən, ayın 13-ü, bir də 14-ü. Gəliblər, 2 gün ərzində məni 3 dəfə bölməyə salıblar. Ayın 14-ü, yəni dünənki tarixdə məni 10 saata yaxın, 2 dəfədə 10 saata yaxın gözlətdiriblər və bölməyə daxil olanda orada da qeyd elədiyim kimi hansı bölməkdir? 22-ci bölmə, Nəsimi rayonu 22-ci bölməsi. Məni gətirən postpatrul maşını Orxan adlı çavuş dedim aparma, dedi 100 manat ver, aparmayayım səni. 100 manat ver, işdə bu gün. Yəni 14-ün, ayın 14-dən sevgililər gündə söhbət düşür. Nə işində yəni? Gül satmaq? Yəni gül satmaq, gül satmaq üçün. Birinci gün ayın 13-ü axşamı izahat aldılar ki, oradan keçəndə hörmət edirlər, sağ olsunlar. Yəni sabahsı gün, amma 2 dəfə dalbadal tutuldum. 22-ci bölmədən 28 mola düşəndə bir orada tutdular. Yəni çıxdığım 5 dəqiqədə öldü, bölmədən çıxdığım 5 dəqiqədə öldü. 81 manat cərimə yazdılar. Yəni 81 manatı əgər 100 manatı ödəyə bilmirəmsə, mən 81 manat necə ödəyəcəm? Samir, nə ilə bağlı? Bunlar sənə nə prinsipa bağlı? Bax, deyirsən, Tarkovidə işləyirəm, qoymurlar. Gül satıram, imkan vermirlər. Hələ 2 il, 3 il bundan əvvəl polislər, mənim şəklim polislərin telefonundan çıxırdı. Sən mitinglərə getmirsən, sən fəalsan, siyasi işlərim var. Əgər Azərbaycan Respublikasının vətəndaşıyamsa, mənim də hüquqlarım var. Nəinki mənim, bütün Azərbaycan Respublikasında yaşayan Azərbaycan vətəndaşlarının hüququ var. Mən bölməyə girəndə 22-ci bölmədə dedilər ki, öz mobil telefonunu təqdim elə bölməyə. Soruşuram nəyə görə? Əgər qayda qanunda varsa, mən təqdim eləyim sizə. Deyir, bu bizim daxili qaydalarımızdır. Daxili qayda deyəndə nə nəzərdə tutulur? Zəhmət olmasa, ona aydınlıq versin. Bu sözdə növbəti hissədə oturan növbəti zabit Kamran adlı bir şəxs o mənə dedi ki, daxili qanunlarımız var. Sonra sahə müvəkkili Saskovu adı yadından çıxıb. Mənə dedi ki, çəkmişsən bölmədə paylaşmışsan, onu sil Facebookdan. Mən nəyə görə, əgər mənim hüququm varsa, mənə tutub gətirirlərsə, mən bugünkü gündə mən balama çörək apara bilmirəmsə, mən nəyə görə silməliyəm? Samir, sən sosial şəbəkədə müxalifəti yönlü paylaşımlar eləyirsən, ona görə onun üçün sənə imkan vermirlər ki, Tarkovidə gül satasan, nəsə xırda ticarət edir. Nəinki gül satmaq, heç mənə imkan vermirlər ki, nəsə bir işlə məşğul olun. Yəni, bir sözlə desək, mənim oksigenimi kəsirlər. Sən bəsən, hər hansı bir partiya, təşkilat üzvüsün? Bəli, real hərəkətinin lideri olan İlqar Məmmədov, yəni onu dəstəkləyirəm, bütün xalqı da ona dəstəkləməyə səsləyirəm. Nə demək istəyirsən, bax? Demək istəyirəm ki, sözün nədir? Bugünkü gündə bütün küçə alverinlə məşğul olan şəxslərə aiddir. Öz hüquqlarınızı tələb edin. Əgər bugünkü gündə Azərbaycanda, Bakıda deyirlər ki, sən deyə soruşuram ki, mən hansısa bir cinayət xarakterli bir iş görmüşəm, deyirlər sən inzibati xəta törətmisən. Yəni, onun da cərməsi 81 manatdır. Mən inzibati xəta ailəm üçün, övladlarım üçün, yəni deyirəm ki, pul qazanım. Bir də qeyd edirəm, Azərbaycan Dövlət İqtisad Universitetinin Kommersiya Fakültəsini bitirmişəm. Sonda nə demək istəyərdiniz? Sonda buradan özümü tuturam, cənab Prezidentimiz İlham Əliyeva, onun xanımı Mehriban Əliyevaya. Qarşıdan da 11 aprel prezident seçkiləri gəlir. Yəni, bir balaca sonunda şərait yaratsınlar, küçə alveri, bütün bu millət küçə alveri ilə heç olmasa özlərini dolandırsalar, o böyük işdir. O böyük bir işdir ki, onunla yanaşı gömrük məntəqələrində İrandan, Gürcistandan, Rusiyadan gələn vətəndaşlara 30 kiloqramdan artıq və 3 blok siqaretdən artıq imkan verilmir, icazə verilmir. Bizi çox incidirlər. İranla da
alver eləyəndə o vaxtları 30 kiloqramdan 1 kiloqram artıq olanda və yaxud da ki 3 blokdan 5 paçka siqaret artıq olanda onu müsadirə eləyir. Yəni polislər bizi incitməsinlər. İş yoxdur, başa düşürük, iş yoxdur. Heç olmasa imkan versinlər öz-özümüzü küçə ticarəti ilə. Baxın onlara qardaş, baxın onlara. Bunlar gör, bax bunların Azərbaycan Respublikasında bunlar nəyə görə dilənçilik olmalıdır? Aparır basır içəri. Aparır basır içəri. Göndərir sud qalığa dilənçiləri. Bu ölkədə yaxşı vəziyyət olsa kimsə göndərərlər. Dilənçilik eləyər kimsə qardaş. Sami, siz ticarətlə məşğul olmuşsunuz da kiçik. Bax, belə dilənçilərdən aylıq, hər hansı polis... Belə dilənçilərdən bəli, polis alır. Bu, aydın məsələdir də. Mən onu demək, mən heç kimdən qorxmuram. Mən heç bir polisdən, heç kimdən qorxmuram. Onlar da ana dünyaya gətirib, bizi də ana dünyaya gətirib. Mən göydəki Allahdan başqa heç kimdən qorxmuram. Tarqovda keçən il oyuncaq satdığım yerdə Nəsimi rayon İdarəsinin rəis mamini Mehman Əliyev gəldi mülki formada. Gəldi, özünü təqdim eləmədi. Mən də Azərbaycan Respublikasının vətəndaşı kimi öz hüquqlarımı tələb elədim ki, zəhmət olmasa, müəllim, zəhmət olmasa öz polisi təsdiq edən sənədi görsədim və həqiqətən bilim, siz polissiniz. Dedi, problem yoxdur, bu dəqiqə mən səhv polis olduğumu göstərəm. Telefon astı kiməsə, gəriləmə tutdular, pardon, yenə 22-ci polis bölməsinə. Yəni, mən 22-ci polis bölməsinə keçəndən bura saysan 30 dəfə, 40 dəfə, bəlkə də çox. Orada günlərim keçirməliyəm.